Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Beynəlxalq Mətbuat Mərkəzi Prezidentin keçmiş köməkçisi Əli Həsənovun nəzarətindən çıxır. Məlumatlara görə yaxın günlərdə Beynəlxalq Mətbuat Mərkəzinin boşaldılmasına başlanılacaq. Əli Həsənov tutduğu vəzifədən azad ediləndən sonra BMM-in fəaliyyəti dayandırılmışdı. Mərkəzin konferans zalı təşkilatlardan birinə icarəyə verilmişdi. BMM-in yerləşdiyi binanın bütövlükdə Əli Həsənova məxsus olması barədə iddialar gəzir. Həmin binada Prezidentin keçmiş köməkçisinin nəzarətində olan media qurumları və təşkilatların yerləşməsi bu iddiaların əsassız olmadığına şübhələri daha da artırır. Məlumatlarda qeyd edilir ki, Əli Həsənov təkcə BMM-i deyil, bütövlükdə binanı itirə bilər. Bu ayın sonuna kimi binanın tam boşaldılması tələb olunur. Artıq bir sıra media şirkətləri binanı tərk edib. Banklardan biri filial üçün kiraya götürdüyü otaqları da təhvil verib. Ümumilikdə isə bu vaxta qədər həmin binada BMM-dən başqa bu təşkilatlar fəaliyyət göstərib. Kaspi qəzeti, Sputnik Qaz, Bilik Fondu, Azərbaycan Müəllimi qəzeti, Strategiya jurnalı, Az News Az saytı, Kaspi Art, Burc FM, Araz FM, Azərbaycan Beynəlxalq Bankının filialı. Artıq ölkə ziyalıları da Tofiq Yaqubulunun həbsinə susmamaq qərarı verib. Belə ki, xalq yazıçıları Anar və Çingiz Abdullayev də artıq 16 gündür acılıq aksiyası ilə qanunsuz həbsinə etiraz edən Tofiq Yaqubulunun azad olunmasını istəyib. Turan agentliyinin məsələ ilə bağlı sorğusuna cavab olaraq Yazıçılar Birliyinin sədri Anar deyib ki, o, ümumiyyətlə tanınmış ictimai-siyasi xadimin həbsdə olmasını istəmir. Stat. Tofiq Yaqubulunun məhkəmə prosesinin detalları mənə məlum deyil. Ona görə onun həbsini qiymətləndirə bilmərəm. Ancaq deyə bilərəm ki, mən istəməzdim ki, tanınmış siyasətçi, jurnalist və ya ictimai xadim həbsxanada otursun. Statın sonu. Çingiz Abdullayev isə deyib ki, məsələni aydınlaşdırmaq və imkan varsa onu azad etmək lazımdır. Stat. Tofiq Yaqublu Qarabağ müharibəsi veteranıdır. Mən ümumiyyətlə həbsdən daha yumuşaq metodların tətbiqinin tərəfdarıyam və məsələnin tezliklə həllini tapacağına ümid edirəm. Statın sonu. Milli Məclisin komitə iclasında Tofiq Yaqubulunun həbsi məsələsi müzakirə olunub. Deputat Rayzi Nurullayev Yaqubulunun günahkar olub-olmaması ilə bağlı məlumatlı olmadığını deyib və əlavə edib ki, bugün Azərbaycan dünya ölkələri tərəfindən ciddi tənqid olunur. Əgər Tofiq Yaqubulunun şəxsiyyəti əsasında yaranan məzəmmətlər ölkəmizə ziyan vurursa, bu cür adımlardan çəkinmək lazımdır, deyib. O, Apellyasiya Məhkəməsinin məsələni ciddi araşdıracağına və cəmiyyəti razı salacaq qərar qəbul edəcəyinə ümid etdiyini bildirib. Ölkədə dərəbəylikdir deyəndə kimlər səncəyir, ancaq gəl gör ki, heç də dediyimizdə yanılmırıq. Gör ölkədə vəziyyət nə həddə gəlib çatıb ki, əf olunacaq şəxsləri artıq sürücülər müəyyən edir. Belə ki, məlumata görə Əf komissiyasının üzvü olan bir deputatın sürücüsü kimlərin isə adını Əf siyasına saldırılmış. Bu barədə yapıcı deputat Elman Nəsirov parlamentdə məlumat verib. O deyib ki, bu barədə ona məlumat daxil olub. Stat, mən bilmirəm o hansı deputatın sürücüsüdür, ancaq hər halda bu məsələ araşdırılmalıdır. Kimlərsə sürücülər vasitəsilə adının siyahıya salınmasına nail olur. Statın sonu. Məsələyə münasibət bildirən komitə sədri Zahid Oruc bu ittihamın kifayət qədər ciddi olduğunu deyib və əlavə edib ki, əgər bir sürücünün əfsiyası ətrafında bu qədər səlahiyyət olubsa, bunu müəyyənləşdirmək lazımdır və jurnalistlərə də məsələni araşdırmağı təklif edib. Deputatlarımız yenə də dırnaqarası desək bir-birindən maraqlı təkliflərlə çıxış ediblər. Deputat Jalə Əliyeva Milli Məclisin İnsan Hüquqları Komitəsinin bugün keçirilən iclasına deyib ki, məlumat və şov xətrinə nələrisə yaymaq olmaz, qeyri-peşəkar mətbuat işçilərinə nəzarət mexanizmi olmalıdır.
Deputat Elman Nəsirov isə deyib ki, sosial şəbəkələrin tənzimlənməsi haqqında qanun layihəsinin qəbul olunmasına ehtiyac var. O, sosial şəbəkələr bugün cəngəllik qanunları ilə idarə olunduğunu deyib. Sosial şəbəkələrin fəaliyyəti ilə bağlı dinləmələr keçirilməli olduğunu vurğulayıb. Bu arada xatırladaq ki, Facebook saxta hesablara görə Azərbaycanla bağlı araşdırmalara başlayıb. Sosial şəbəkənin data üzrə alimi Sofir Janq Azərbaycanda hakim partiyanın müxalifətə kütləvi təzyiq üçün minlərlə həqiqi olmayan hesab yaradıldığını deyib. Rang iddia edir ki, bu haqda məlumat verəndən bir il sonra Facebook məsələni araşdırmağa başlayıb və tədqiqat indi də davam edir. O həmçinin bildirib ki, Azərbaycanda hakim Yeni Azərbaycan partiyasının oponentlərinə hücumu üçün istifadə olunan böyük bir saxta hesab şəbəkəsi aşkarlanıb. Avropa Parlamentinin Brüsseldə keçirilən yeni iclasında Belarusiyadakı ixtişaşlar və Rusiyanın müdaxilə məsələsi müzakirə edilib. İclasdan sonra Belarusla bağlı hazırlanan qətnamədə Avropa İttifaqına çağırış edilib. Avropa İttifaqı mümkün olduğu qədər Aleksandr Lukaşenkoya qarşı tədbirlər görməlidir. Bundan əlavə, Belarus prezidentinə dəstək olan Rusiyaya qarşı da sanksiyalar tətbiq edilməsinə başlanılmalıdır deyə çağırışda bildirilir. Çağırışda həmçinin əlavə edilib ki, rəsmi Minsk mövcud bütün kanal vasitəsilə Lukaşenkanın maliyyələşdirilməsinə mane olmalıdır. Qeyd edək ki, Avropa Parlamenti tərəfindən hazırlanan qətnamədə Belarusa qarşı müxtəlif cür sanksiyaların tətbiqi təklif edilib. Türkiyə Silahlı Qüvvələrinin FETÖ terror təşkilatı ilə əməkdaşlıqda şübhəli bilinən hərbi qulluqçularına qarşı geniş miqyaslı əməliyyat keçirib. Ölkənin 34 vilayətində baş tutan əməliyyat zamanı FETÖ ilə əlaqədə şübhəli bilinən Niyaz Nəçox 106 hərbiçi saxlanılıb. Orduda bu istiqamətdə əməliyyatların davam etdirildiyi deyilir. Oktyabr ayının 1-dən Ukrayna və Azərbaycan arasında sərhədlərin açılması gözlənilir. Belə ki, oktyabrın 1-dən etibarən Ukraine International Airlines şirkəti Kiyevdən 5 beynəlxalq istiqamət üzrə uçuşlar həyata keçirməyi planlaşdırır. Qeyd olunan tarixdən etibarən Kiyevdən Brüsselə, Düsseldorfa, Londona, Praqaya və Bakıya uçuşlar həyata keçirilməsi nəzərdə tutulub. Bundan başqa, Ukraine International Airlines Amsterdam, London, Paris, Brüssel, Milan, Düsseldorf, München və Praqa şəhərlərindən Kiyev üzərindən Dubai, Qəhirə, Bakı, İstanbul, Təl-Əviv və İrana transit reyslər təklif edir. Həmçinin Kiyev üzərindən Dubai, Qəhirə, Bakı və İravan şəhərlərindən Amsterdam, London, Paris, Brüssel, Milan, Düsseldorf, München, Praqa, Təl-Əviv və İstanbula transit reyslər təklif olunur. ABŞ-ın İrandakı səfirliyi raket atəşinə məruz qalıb. Məlumata görə, səfirliyin ərazisinə bir neçə raket düşüb və nəticədə ərazidə olan avtomobillər yararsız vəziyyətə düşüb. Raket zərbələrindən sonra səfirliyin ərazisi nəzarətə götürülüb. Xatırladaq ki, bundan öncə də Birləşmiş Ştatların İrandakı səfirliyi bir neçə dəfə raket atəşinə tutulmuşdu. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.